Salam, hər vaxtınız xeyir olsun, real tamaşaçılarım. Bugün Azərbaycan mətbuatının mövcud vəziyyətindən, cəmiyyətdəki yerindən, eyni zamanda Azərbaycana qarşı aparılan təbliğatda təsir dairəsindən danışacağıq. Qonağım APA Holding-in prezidenti Vüsalə Mahirqızıdır. Vüsalə xanım, xoş gəlmisiniz. Sağ olun, təşəkkür edirəm. Vüsalə xanım, bir ümumiləşdirilmiş də olsa sizdən bir şey soruşmaq istəyirəm. Bugünkü Azərbaycan mətbuatının vəziyyəti sizi qane edirmi? İctimai-siyasi proseslərə təsiri hansı formadadır? Əlbəttə, belə deyək, indi bütün dünyada, o cümlədən də bizim ölkəmizdə əsas media, internet media və internet üzərindən yayımı olan media vasitələrdir və elektron mediyadır. Print media artıq daha çox ənənəvi, belə deyək, tarixin yazılması baxımından çox yaxşıdır. Amma print media bütün dünyada, o cümlədən bizim ölkəmizdə də təəssüf ki, aktuallığını itirir. Onun əvəzinə internet media, sosial şəbəkələr, blogerlər, youtuberlər və eyni zamanda elektron media, həmçinin elektron medianın yenə də internetlə sinxronizasiya olunmuş forması daha aktualdır. Mən deyə bilərəm ki, Azərbaycanda indiki halda çoxlu sayda saytlar var. Hətta hər gün az qala biz belə deyə mümkünsə yəqin ki, az domenində artıq söz qalmayıb ki, o ada sayt olması. Bir vaxtlar hər gün doğan qəzetlər. Hə, qəzetlər kimi saytlar çoxdur. Kifayət qədər portallar var. Bunların istehsalçı portallar da var, aqreqator portallar var. Ölkədə 40-dan çox informasiya agentliyi var və s. televiziyalar yəni, çoxdur. Ehtiyaca adekvatdır bu qədər artıq. Yox, indi mən elə onu demək istəyirəm ki, amma məsələ ondan ibarətdir ki, əgər biz ümumi olaraq nəzərdə saxlayırıqsa ki, keyfiyyət baxımından təbii ki, müəyyən problemlər var. Və mən deməzdim ki, elə bir ölkə yoxdur ki, orada tam mediyadan tamamilə razıdırlar. Media hər zaman göz önündədir, media hər zaman müzakirə olunur və ən çox müzakirə olunan, ən çox məlumat alınan, ən çox müraciət olunan, eyni zamanda ən çox da narazı qalınan sahədir. Biz də o baxımdan kənarda deyilik. Mən hesab edirəm ki, ümumiyyətlə, yenə deyirəm, bizim media müxtəlif sahələrə aid, hətta ixtisaslaşmış bu günləri media qurumları belə var. Ayrı-ayrı sahələrlə bağlı ən müxtəlif formalarda informasiya almaq üçün imkanlar var. Amma təbii ki, daha çox arzu olunandır ki, medianın əhatə dairəsi, xüsusi olaraq siyasi konyunktur əhatə dairəsi daha geniş olsun. Mətbuatın klassik anlayışı, bir də ki, yeni media qurumları. Yəni, belə kobud desək, Zərdabi, Zükümbi. İkincilər birinciyə hansı formada üstünlük gələ bilər ki? Varmı belə? Yəni, əsaslıdır mı bu üstünlük? Əlbəttə əsaslıdır. Bu günləri ümumiyyətlə ictimai rəyin idarə olunmasında sosial şəbəkələrin rolunu danmaq olmaz və sosial şəbəkələr artıq elə bir vəziyyətdədirlər ki, elə bir həddədirlər ki, ümumiyyətlə sosial şəbəkəsiz mümkün deyil. Yəni, onun hansısa formada qarşısını almaq, sosial şəbəkələrdən qaçmaq, ümumiyyətlə, internet üzərindən olan medianın əhatə dairəsini kənara qoymaq bu qeyri-mümkündür. İnternet media artıq, internet üzərindən yayılan media, xüsusilə sosial şəbəkələr artıq təkcə iletişim, əlaqə vasitəsi deyil, bu ciddi bir biznesdir. Əgər biz dünyanın son beşliyinə baxsaq, sonuncu milyarderlər sayısına baxsaq, ilk beşlik məhz internet üzərindən biznesini quranlardılar. Yəni, bu artıq çox böyük bir dünya iqtisadiyyatının taleyini həll edən bir məsələdir. Eyni zamanda elə buradan təkcə, yəni bütün siyasi proseslər, bütün geosiyasi, geostrateji proseslər iqtisadiyyatın əsasında baş verir. Məhz bu amilin özü sosial medianın və internetin ümumiyyətlə insan həyatındakı rolunu göstərir və reallıq bundan ibarətdir ki, insanlar monitor olaraq artıq kompüter monitorunu, telefon monitorunu seçiblər. Ona görə də klassik media, mən bayaq birinci sualınıza cavab verəndə də dedim, tarix olaraq, ənənə olaraq çox yaxşıdır. Amma indiki halda əgər biz tutaq ki, bizə qarşı olan güclər mi deyim, müəyyən qüvvələr mi deyim, döyüşdükləri meydan, bizə qarşı mübarizə aparılan meydan sosial mediyadırsa, biz ona klassik mediyinə cavab verəcəksə, əlbəttə uduzacaq. Biz əgər, yəni öz mən şirkətimi deyə bilərəm, biz ümumiyyətlə internet media şirkətiyik və təvazökarlıqdan uzaq da olsa deməliyəm ki, mən Azərbaycanda internet medianın ilk yaradıcılarından biriyəm və bunun qurulması prosesindən üzü bəri bilirəm ki, internet mediada necə işləmək lazımdır. Sosial şəbəkələr gələndən sonra artıq bizim şirkətin demək olar ki, bütün sosial şəbəkələrdə səhifələr fəaliyyət göstərir. Çünki əhali oradadır, istəsək də istəməsək də və bir müddət sonra artıq sosial şəbəkələrdə iş daha önəmli olacaq. Nəinki ayrı-ayrı saytlarla işləmək. Məsələn,
Bizim internet televiziyamızın YouTube səhifəsində artıq 140 mindən çox abunəçi var. Bu o deməkdir ki, hər gün 140 min adam orada qoyulan xəbərləri alır. Ümumiyyətlə, mən hesab edirəm ki, Azərbaycanda Facebook və YouTube segmentləri kifayət qədər dünən sosial şəbəkədə yazdığım statusda da qeyd etmişdim. Agresiv segmentlərdir və o segmentlərdə Azərbaycan media qurumları, Azərbaycan ziyalıları, həmçinin Azərbaycan hakimiyyəti açıq deyək, çox ciddi şəkildə və davamlı iş aparmalıdır. O işlər iş necə olmalıdır? Söhüşə söhüş, yoxsa hansı bir metodlar tapılmalıdır? Bilirsiniz, əgər söhüş, yəni konkret söhüşdən danışırıqsa, bunun üçün iki yol var. Mənim fikrim bundan ibarətdir. Bir, ignor eləmək. İki, sosial şəbəkələr buna imkan vermirlər. Sosial şəbəkələrin mahiyyəti ondan ibarətdir ki, orada ignor heç nə həll eləmir. İkinci, eyni müstəvidə, eyni formada cavab vermək. Yəni, alternativ budur. Amma indi bir məsələ var. Gəlin görək. Söyüş, məsələn, bizim üzümüzü tutduğumuz kütlə, hansı ki media rəhbərləri, millət vəkilləri, ziyalılar, dövlət məmurları, tanınmış insanlar, müəllimlər, onlar onu özlərinə yaraşdırırlar mı? Əlbəttə yaraşdırmırlar və doğru eləyərək yaraşdırmırlar. Çünki söyüş söymək normal, yəni söyüş söyənin mahiyyətini ortaya qoyur. Və sizcə bu situasiyada söyüş onların üstünlüyü deyil? Onu deyirəm. Yəni, indiki halda vəziyyət bundan ibarətdir ki, sosial şəbəkələrin ümumiyyətlə mahiyyəti ondan ibarətdir ki, orada alternativ müstəvidə cavab vermək lazımdır. Yəni, müstəvi eyni olmalıdır daha doğrusu. Belə deyək də, sadə bir misalla desək, hansısa bir komanda gəlib Tofiq Bayramov adına stadionda oynayırsa, ona qarşılıq komanda gedib Şəfada oynaya bilməz. O da Tofiq Bayramovda oynamalıdır. Ona görə bu insanlara YouTube-dadırsa, YouTube-da cavab vermək lazımdır. Facebook-dadırsa, Facebook-da öz meydanlarında oynamaq lazımdır. Aşağı-yuxarı öz dilləri ilə oynamaq lazımdır. Və o dildə təbii, oynamaq sizi qani eləyir? Yəni, yox, indiki halda qani eləmir. Əlbəttə, dediyim kimi, bunun üçün sistemli bir iş aparılmasına ehtiyac var. Burada media qurumları da bu iş aparmalıdır. Nə zaman? Hakimiyyət qurumları da aparmalıdır. Zaman... Bilirsiniz, bu məsələ ilə bağlı, yenə deyirim, mən internet medianın mütəxəssisiyəm və bu sahəni kifayət qədər bildiyimi hesab edirəm, həm də Azərbaycan cəmiyyətinin ictimai mənzərəsini, ictimai şuurunu və mental dəyərlərini bilirəm. Hesab edirəm ki, bu iş bir günün, üç günün işi deyil. Bu uzun müddətli olmalıdır və heç kim deməsin ki, xarici ölkələrdə hansı ölkədə də aparmırlar. Ayrı-ayrı ölkələrdə institutlar işləyir bundan Dəli. Bağlı. Monitorinqlər aparılır. Sosial şəbəkələr monitorinq olmalıdır. Sosial şəbəkələrdə davamlı olaraq iş aparılmalıdır. Sosial şəbəkələr cəmiyyətin idarə olunması, cəmiyyətin ictimai rəyin formalaşması, ictimai məlumatlandırılma və maarifləndirmə üçün çox gözəl vasitədir. Əgər biz bundan bu cür istifadə edirsə, nə vaxt olacağı sualını verdiniz, o sual hesab edirəm mənə deyil. Bununla məşğul olmalı. Əlbəttə, mən bundan bağlı narahatlığımı müəyyən qurumlara da bildirmişəm. Statusumda, sosial şəbəkədə də qeyd etmişəm. Sizin definizdən istifadə edərək qeyd edirəm. Bu iş sistemli şəkildə aparılmalıdır. Necə aparılması, necə olunması, mən düşünmürəm ki, kütləvi tamaşaçı üçün maraqlıdır. Bundan məşğul olan xüsusi qurumlar olmalıdır və o qurumlar dəvət eləsə, əlbəttə onlar üçün demək olar, təqdim eləmək olar necə aparılmalıdır. Amma ümumiyyətlə bu iş aparılmalıdır. Qaldı ki, 5-10 söyüş söyən insanlar, yenə deyirəm, mən hesab eləmirəm ki, onlar siyasi müxalifətlər, qəti şəkildə onları müxalifət hesab eləmirəm. Bunlar yalnız mənəvi diversant ola bilərlər. Açıq deyirəm sizə, onların xüsusi xarici xidmət orqanları tərəfindən idarə olunduğunu da cüman elə bilmirəm. Çünki hesab eləmirəm ki, o qədər qeyri-ciddi, yəni xüsusi xidmət orqanı ola bilər, açıq deyə. Amma Azərbaycanda hakimiyyəti xüsusilə hakimiyyətdən qovulmuş, narazı qalmış müəyyən insanlar var və açıq görünür ki, burada bir belə deyək də bir qisas alma, yəni o hakimiyyətdən qovulmasının, cəzalandırılmasının qisas alınması üçün bu adamlar seçilib. Bunlar sadəcə idarə olunan diversant adlandırıla bilərlər və bunlar heç bir halda hakimiyyətin alternativi deyillər. Amma Azərbaycan hakimiyyətinin indiki halda seçdiyi dil, hörmətli Əli Həsənovun vasitəsi ilə mən onun son iki statusunu oxudum, seçdiyi dil kifayət qədər normal bir dildir və bu Azərbaycanlı ilə adekvat danışıq dildir. Yəni, o adamların bir çoxu ümumiyyətlə Azərbaycan vətəndaşı deyirlər. Çünki ölkəmizdə ikili vətəndaşlıq qadağandır. Amma
Bunlar sadəcə azərbaycanlıdırlar, soydaşımızdırlar və Azərbaycan dövləti dünyada olan bütün azərbaycanlıların dövləti olduğu üçün Azərbaycan hakimiyyəti də, hakimiyyət strukturları da bunun nəzərə alaraq hələ də barış mesajları verirlər. Amma şəxsi olaraq mənim fikrimə qalırsa, söyüş, təhqir, cinayət tərkibidir. İnsanların şəxsi həyatına müdaxilə, insanları qətlə yetirməyə çağırış, terrora çağırış, dövlət çevrilişinə çağırış var o videoların bəzilərində. Bütün bunlar hamısı cinayət tərkibidir. Cinayət tərkibi olan bütün xüsuslarla hüquq mühafizə orqanları məşğul olmalıdırlar. Onlarla hüquqi müstəvidə dava aparılmalıdır, hüquqi müstəvidə danışılmalıdır. Heç bir ölkədə olan siyasi mühacir statusu, heç bir status, o cümlədən də siyasi mühacir statusu insanlara bu immuniteti vermir ki, onlar insanları qətlə çağırsınlar. Açıq-açıq o videolarda deyilir ki, gəlməyin, Avropaya gəlsəniz, özünüzün, övladınızın başı kəsiləcək. Bu, bütün beynəlxalq konvensiyalarda qadağan olunmuş bir şeydir. Heç bir ölkədə oturmaq, heç bir status, o cümlədə mühacir statusu heç kimə immunitet vermir ki, o başqa bir ölkədə dövlət çevrilişinə çağırış edəsin. Elə məhz həmin ölkələrin onlara mühacir statusu verən hüquq mühafizə orqanlarına müraciət eləməklə məncə bu adamlarla bağlı bir an əvvəl belə deyək, hüquqi müstəvidə iş aparılmalıdır. Hüquqi müstəvidə cavab verməlidirlər bu adamlar. Yoxsa mən burada oturmuşam, ürəyiniz siz gəlin məni aparın deyil. İstənilən yerdə istənilən adamı cəzalandırmaq mümkündür. Dünya bir ifadə var, dərəbəylik deyil. Əlbəttə ki, siz məsələnin hüquq mühafizə orqanları tərəfindən üzərinə düşən daha doğrusu işlərdən danışdınız. Eyni zamanda bir media qurumunun rəhbəri olaraq təbii ki, yaxşı bilirsiniz ki, YouTube kanalında da müəyyən videoların silinməsi prosesi, yəni əslində isə hüquq mühafizə orqanlarına heç buraxılmaya da bilər. Onu hansısa bir şikayətlə sildirmək olur. Orada bilirsiniz, məsələ belədir. Biraz fərqlidir YouTube-un iş prinsipi. Bilirsiniz, 3 aydan bir, ümumiyyətlə YouTube kanalında, kanalının funksiyası bundan ibarətdir ki, 3 aydan bir o kanalın alqoritmi dəyişir. Hı-hı. Alqoritm dəyişdiyinə görə, bununla, bəs mən bayaq ona görə dedim ki, bu məsələlərlə xüsusi olaraq, belə deyək, təşkilatlı şəkildə məşğul olunmasına ehtiyac var. Videolar bu cürdür ki, o videolar ora qoyulandan sonra, əgər baxış sayı yüksəlirsə, o videoların sildirilməsi, şahid olunması üçün ondan daha üstün bir müraciətə ehtiyac var. Amma həmin videolar ora qoyulduğun, əlbəttə o videolarda kifayət qədər müəllif hüquqlarının pozulması da var, təhqir var, böhtan var, qana çağırış var, çevrilişə çağırış var, insanların təhqir olunması var. Bütün bunlarla bağlı iş getməlidir, amma bu sistemli bir iş olmalıdır və təkcə sildirmək məsələni həll eləməyəcək. Yenə deyirəm, qapatmaq, bağlatmaq həll olunmayacaq. Həmin müstəvidə o insanlara qarşı məntiqi mübarizə aparılmalıdır. Debatlar təşkil olunmalıdır. Açıq danışıq. O debatlar ki, var ki, həmin debatlar vasitəsilə, yenə deyirəm, bəzi adamlar deyə bilərlər ki, hə, mən də deyirəm ki, hesab eləmirəm ki, o adamlar Azərbaycan hakimiyyəti üçün və ümumiyyətlə kimi siyasi müxalifətdirlər. Bunlar mənəvi diversantdırlar. Amma Azərbaycan hakimiyyəti üçün və ümumiyyətlə təhqir olunan Azərbaycan prezidenti, Azərbaycanın dövlət simvolları birbaşa Azərbaycan dövləti tərəfindən, Azərbaycan Ədliyyə Nazirliyi tərəfindən qanunlu olaraq qorunmağa borcludur. Və bu qurumlar hüquqi müstəvidə mübarizə aparmalıdırlar. Eyni zamanda mənəvi, ictimai müstəvidə mübarizə getməlidir. Təbii, biz media rəhbəri olaraq, mən siyasətlə məşğul deyiləm, amma mən media rəhbəri olaraq dönəndə yazdım və etirazımı bildirdim. Sizin də efirdən etirazımı bildirəm və etiraz ondan ibarətdir ki, ictimai olaraq mən millətimin dilində, millətimin baxdığı bir müstəvidə belə bir şeyin olmasını istəmirəm. Mən övladım YouTube kanalını açarkən Azərbaycanla bağlı onun qarşısına bu cür söyüşlərin çıxmasını istəmirəm. Sosial şəbəkələrlə məşğul olarkən bu cür şeylərlə rastlaşmaq istəmirəm və ümumiyyətlə bu heç bir millətə yaxşı heç bir şey vəd eləmir. Açıq danışaq, insanların təhqir olunması, buna dözən var, dözməyən var. Azərbaycan hakimiyyətində olan bəzi şəxslər hələ də məmur olduqlarını, onlarla eyni müstəviyə gəlmək istəmədiklərini və s. düşünərək belə deyək, bir ağayana mövqə sərgiləyir. Açıq deyək. Sizcə doğru mövqədirmi bu? Mən hesab edirəm, doğru mövqədir. Hakimiyyət məhz belə olmalıdır. Hakimiyyət bir adım yuxarıda olmalıdır. Amma gəlin nəzərə alaq. İstənilən insanın şəxsi mənliyi hissi var və istənilən insanın psixologiyasında keçilməzlər var. O keçilməzlər bir gün adam vəzifəsindən də imtina edir, istefa verir, hər şeyi qoyar və gedir şəxsi davasını aparar. Çünki onun şəxsi söylür, onun ailəsi söylür, onun uşağı söylür. Doğru, və doğru. Burada artıq məsələ dövlət məmuru məsələsi, vəzifəli şəxsin arasındakı məsələdir. Bilirsiniz,
Ata prezident üçün də atadır, təbii ki, təhlil üçün də atadır. Ki, ata hər kəs üçün atadır. Bir insan atasını təhqir eləmək olmaz. Hə, o adamların bəzilərinin argumentləri var. Ailə üzvlərimizi bəzi məmurlar incidiblər və s. Mən bunu da qəti şəkildə əleyhinəyəm. Və bu, əgər bu faktlar baş veribsə, onların oradan dedikləri, videolarda səsləndirdikləri doğrudursa, mən əminəm ki, bu siyasi hakimiyyətin direksiyası deyil. Çünki Azərbaycan prezidenti ümumiyyətlə bu xəttin tərəfdarı olan insan deyil, insanlarla bu xətti aparmır və ona görə ayrı-ayrı kiçik məmurlar da bunu eləməməlidirlər. Həmin şəxslərin burada yaşayan qohum əqrəbalarının incidilməsi və s. özlərini deyil, o faktlar varsa mən bunu da qətə əleyhinəyəm. Və burada məni narahat edən əsas məsələlərdən biri Azərbaycan vətəndaşı kimi, həm də bir qadın kimi nədir? Bu ana-bacı söhbətlərinin ortaya salınması, ümumiyyətlə imkan varsa hər iki tərəfdə, bu qırmızı xəttin çoxdan keçilməsidir. İmkan varsa hər iki tərəfə aid, ana-bacı söhbətini kənara çəksinlər, bir özləri çıxsınlar ortaya görə kimdirlər. Özləri nə bacarırlar? Bu söhbət ümumiyyətlə bir qadın olaraq mən ürpərdir. Yəni, ümumiyyətlə heç kimə başıcalığı gətirən bir söhbət deyil və bayaq dediyim kimi, hər kəsin şəxsi keçməzləri var. Əgər məsələ şəxsi müstəviyə gəlirsə, birinin digərini söymək imkanı var, digərinin də o söyləyəni onun əzizlərinin üstündə eləmək imkanı var. Onda artıq qan davası olur Təbii. Və vətəndaş qarşıdurması baş verir. Azərbaycan hakimiyyəti bundan çəkinir, bunu eləmir. Yəni, çəkinir deyəndə qorxur, yox. Öz vətəndaşlarına daha qayana münasibət göstərir. Bu, o demək deyil ki, o adamların elədiyini eləmək mümkün deyil. Söymək bütün hallarda acizlik yaramadır və söymək çox asan şeydir. Hər kəs, Azərbaycanda yaşayan, Azərbaycan dilini bilən hər kəs bu dilin yaxşı sözləri ilə bərabər vulqar leksikonunu da bilir. Bunu tətbiq eləmək, bunu yazmaq heç çətin məsələ deyil. Bu 5 dəqiqədir, yazırsan ora və yaxud da çıxırsan, hər kəsin əlində bir telefon var, qoyursan, o sənin ata dədəsi, sən də onun üçün söylürsən, məsələ bitir qutarır. Amma nəyi həll eləyir? Yəni, bununla bir-birimizi gözdən salma məsələsi ilə nəyi həll eləyirik? O adamların dediklərində bir şey var idi, mən ona da münasibət bildirmək istəyirəm. Deməli, bu, mən gördüm bəzi videolarda deyirlərdi ki, yanılmıramsa Vidadi İskəndərli demişdi, hüquqşünas sözdə, ki, ona söyüşlər gəlib trollar tərəfindən. Bilirsiniz, biz aprel hadisələri vaxtı maraqlı bir məqamı izləyirdi sosial şəbəkələrdə. Həm avqust, həm də apreldə Dağlıq Qarabağdakı erməni terrorçuları Azərbaycana qarşı növbəti təxribat terror əməlini həyata keçirirlərdi. Həmin vaxtı biz bir şey izləyirdik. Deməli, ermənilər müxtəlif adlar altında girirlərdi sosial şəbəkələrdə, Azərbaycanlı saxta profilləri altında və Azərbaycan ordusu haqqında, Azərbaycan hakimiyyəti haqqında gözdən salma kampaniyası, dezinformasiyalar yayılardı. Ən müxtəlif ölkələrdən olan baş vermiş kütləvi qırğınların şəkillərini atırlardı və s. və çalışdırmağa çalışırlardı. Hətta həmin vaxtda bizim bir çox media orqanları belə bunun toruna düşürlərdi. İnsanlarımız bunun toruna düşürlərdi. İndi bilirsiniz, yenə də eyni işin həmin xüsusi xarici xüsusi xidmət orqanları tərəfindən elə bizə qarşı başqa formasını aparmadığını heç kim iddia eləyə bilməz. Vidadi İskəndərli bilmir onu söyləyənlər Azərbaycan hakimiyyətinin nümayəndələrdir yoxsa yox. Ən azından hüquqşünas kimi bu ehtimalı mütləq nəzərdə saxlamalıdır ki, onun Azərbaycan hakimiyyətinə qarşı söyüşləri, təhqirləri başqa bir xüsusi xidmət orqanlarına imkan yaradır ki, bu cür təhqirləri eləsinlər ona qarşı saxta profillərdən və onu yenidən qızışdırsınlar və yenidən Azərbaycan hakimiyyətinin üstünə yönəlsinlər. Bu, təkcə o insanların yox, yeri gəlmişkən Azərbaycan xüsusi xidmət orqanlarının da araşdırmalı olduğu məsələdir. Bu məsələ məncə xüsusi olaraq diqqətdə saxlanmalıdır və mən əminəm ki, o fəaliyyətlə məşğul olanların böyük əksəriyyəti gerçəkdən də xarici xüsusi xidmət orqanlarının nümayəndələridirlər və digər burada bir çox təcrübədən keçmiş metoddur. Metoddur. Biz bunu aprel və avqust hadisələrində yaşamışıq və burada digər bir məsələ var. Bu insanlar özlərini çox pis formada hədəfə çıxardıblar. İstənilən halda erməni, digər ölkələrin, xarici xüsusi xidmət orqanları sabah bunların özlərinə, ailələrinə istənilən bir terror edib, bunu Azərbaycan hakimiyyətinin üstünə yıxa bilər. Bu adamları özlərini hədəfə çıxardıblar, açıq hədəfə çıxardıblar. Yaxınlarını təhlükə altında qoyublar. Özlərini və yaxınlarını təhlükə altında qoyublar. Onsuz da baş verən hər şey bunların bugün söylədiyi adamlardan belə deyək də, ictimailədə görüləcək. Ona görə də sabahları bunlara qarşı açıq-açığına istənilən yerdən istənilən bir təhdid gələ bilər. Yəni, bu qədər
düşünülməmiş formada bu qədər bu bilirsiniz nəyə oxşuyur? Onların elədir. Yenə deyirəm, bu hakimiyyət dəyişmək üçün vasitə deyil. Bu inqilab da deyil. Dünyanın heç arasında virtual inqilab söyüşlə başlamır. Söyüş inqilabı deyilə bir inqilab yoxdur. Bu heç nəyi həll eləmir. Söymək söyənin mahiyyətini ortaya qoyur. Söylənin deyil. Antipatiya yaradır. Antipatiya yaradır. Və yaxud da kimsə söyürsə deyə, bu demək deyil ki, siz də, mən də, başqaları da ona qoşulub söyəcək. Yox, belə bir şey yoxdur. Hər kəs özünə yaraşanı eləyir. Hər kəs özünü göstərir. Hər kəs danışığında, hərəkətində öz mahiyyətini qorur. Bu sadəcə olaraq bir qıcıqlandırma. Dediyim ki, müəyyən o insanların ki, qarşısında idarə olunan şəkildə müəyyən insanların balaca beyinləri ilə qisas alma forması. Və seçkilər ərəfəsində bunun daha çox şişirdilməsi, biraz onların fəaliyyətinin genişlənməsi prosesi sizə yəqin ki, məqsəddir. Yox, əlbəttə məqsəddir. Təbii ki, məqsəddir. Mən yenə deyirəm, bu kütləvi müəyyən mən sosial şəbəkələrdə biz daim olaraq şirkət olaraq biz monitorinqlər aparıq. Bu kütləvi tamaşaçı üçün maraqlı deyil. Amma o monitorinqlərin nəticələrində ortaya çıxır ki, həmin hərəkətlərlə paralel yəni, o hansı vaxtdakı söyüşlər başlayıb, həmin vaxtda başqa beynəlxalq təzyiqlər də başlayır, eyni zamanda başqa o dediyimiz kompleks şəkildə, kompleks şəkildə bir işlər gedir və bu isə məsələnin ictimai reyə təsir eləyən hissəsidir. Yəni, hər kəs Azərbaycan psixologiyasını bilir. İnsanlar, yəni bu sahədə işləyən politexnologlar və s. bilirlər ki, bizim ölkəmizdə bu məsələ xüsusilə şəxsi insanların şəxsi inisiativinə toxunma, şəxsi ailəsi ilə bağlı ifadələr deməsi, keçilməzlərini, müqəddəslərini təhqir eləmək, insanların ölüsünə, dirisinə söz demək bu ciddi bir məsələdir. Yəni, tutaq ki, Amerika cəmiyyətində bu texnologiya keçməyəcək, işləməyəcək, orada tamam başqa elementlərlə işləmək lazımdır. Ölkə ictimai rəyini nəzərə alaraq bunu eləyirlər. Mənim indi təklif elədiyim odur ki, biz ölkə ictimai rəyini Azərbaycan sosial şəbəkələrin immunitetinə uyğunlaşdırmalıyıq. O immuniteti yaratmalıyıq, onda bu adamlar silahsız qalacaqlar. Bildiniz, yəni məsələ bu cür həllini tapmalıdır. Amma mən deyim, o desin, mən söyüm, o söylesin şəkildə həll olmayacaq. Konkret nə fərq edirsiniz, o immuniteti yaratmaq üçün nə eləmək lazımdır? Sosial şəbəkələrdə məqsədli, davamlı iş aparılmalıdır. Mütləq, hər bir sosial şəbəkənin özünün havasına uyğun iş aparılmalıdır. Bax, sizin yaxşı çox yəni, əsaslandırılmış bir yazınızı oxuduq. Sizə də, yəni, doğrudan da yəni, bir vətəndaş olaraq təşəkkür edirəm. İndiyə qədər insanlar niyə bundan, bu tip şeylərdən istifadə eləmir. Sizin dediyiniz kimi, sosial şəbəkələrdə bu cür yazılar, bu cür ona qarşı təpkilər göstərmirlər. Niyə sizcə? İndi artıq elə bir nəsə eləmək istəyirlər. Bilirsiniz, burada əlbəttə ki, indi bu məsələnin sosial şəbəkələrdə bu cür artmasının, dediyim kimi, həmin insanlar, o 5-10 nəfər ki, var ki, söyüşlə məşğul olurlar, bu insanlar siyasi müxalifət deyillər. Bunlar siyasi güc deyillər. Və hesab edirəm ki, siyasi olan güclər də bu məsələni ciddiyə almayıblar. Bu bir. İkinci, lakin artıq çox yayılma çoxaldıqca sosial şəbəkələrdə iş artır. Bu məsələyə ciddi reaksiya verilirsə, bunu heç saya bilmərik biz. Təbii ki, təbii ki, mən də onu deyirəm ki, ən müxtəlif səviyyələrdə Azərbaycan prezidentinin köməkçisi səviyyəsində bu məsələyə reaksiya verildi. Sonra elə sizin televiziyanın rəhbəri Mir Şahin bəyin bir müraciəti oldu və o müraciətlərdən sonra ictimai məsələ ictimailəşdi və sosial şəbəkələrdə də doğrudan da böyük əksəriyyətdə ümumiyyətlə söhüşün çıxış yolu olmadığını qeyd edir ki, doğru olanı da budur, yəni ağlın məntiqin yolu budur, belə olmalıdır. Amma məsələnin, yenə deyirəm, ictimai bu cür müzakirə olunması bu adamları çəkindirəcəkmi, mən ona qəti əmin deyiləm, amma mənim istədiyim və müraciət eləmək istədiyim onların qohumlarıdır. Doğrudan da əgər saydıqları böyükləri, kiçikləri varsa ki, Azərbaycan mentalitetində hələ də bu məsələ var və gözlənilir, qorunur. Bu insanlar dur deməlidirlər. Yenə deyirəm, mən heç kimin tənqid eləməsinin əleyhinə deyirəm. Azərbaycan hakimiyyətinin kifayət qədər səhvləri də var, yanlışlıqları da var. Müəyyən məsələlərə münasibətdə razılaşmadığımız, mənim özümün də razılaşmadığım məsələlər var, addımlar var. Amma bu addımları normal şəkildə tənqid eləmək, bu addımlarla bağlı normal sözünü ifadə eləmək mümkündür. Azərbaycan hakimiyyətinin elə Əli Həsənovun da mesajı buna yönəlmiş ki, adam kimi tənqid eləyin, müzakirə eləyin, müzakirə eləyin. Azərbaycanda illərdir ən sərt şəkildə
mübarizə aparan partiyalar var, ən sərt şəkildə fikirlərini ifadə edən insanlar var. Korrupsiya ilə bağlı, müxtəlif məsələlərlə bağlı fikirlər demək olar. Azərbaycan hakimiyyəti zaten bunu etiraf edib, korrupsiyaya qarşı mübarizə komissiyası yaradıb. Və olan digər problemlər var, cəmiyyətin problemləri var. Onsuz da söyüş bu problemləri həll eləmir. Yəni söyüş söymək, kimisə söymək heç nəyi həll eləmir. Bu şəxsi davadır. İnsanlar bunu başa düşürlər və ümumiyyətlə də insanlara da, cəmiyyətə də məncə bunu belə çatdırmaq lazımdır. Biz o adamların videolarına baxanda yalnız biri görürük. Siz gəldiniz mənim bacım polisə bağırdınız, mən də sizin qızınızı əsas vermək deyirəm. Lazım. Yəni bundan, əlbəttə bu əsası verməmək lazım. Mən onu deyirəm, kiçik məmurlar bu xidməti göstərməməlidirlər, bu əsası verməməlidirlər. Bu bir, amma mübarizəni də orada aparanlar da bunu deyib aparırlarsa, bu mənim sizin davanız deyil, bu şəxsi endirilmiş bir davadır. Onu artıq, mənim dünən yazdığım da budur, mənim millətim, mənim xalqım deyib aparmayın da, siz şəxsi davanızı aparsınız. Hüquqi dövlət lap qəbul eləyək, tamam, Azərbaycan hakimiyyətinin müəyyən səhvləri var, müəyyən məsələlərə yanaşma səhvdir. Hüquqi dövlət prinsipinə uyğun olmayan müəyyən addımlar atır. Bə. Yaxşı. Söyüşlə mi quracaq biz hüquq cəmiyyəti? Yəni, bu ümumiyyətlə gülməli bir şeydir axı. Təhqir eləməkləmi? Azərbaycanda ziyalı qalmadı, media rəhbəri qalmayıb, millət vəkili qalmayıb, dövlət məmuru yəni, qalmayıb, dövlətin simvolu qalmayıb. Yaxşı, kimdən? Yəni, bu qədər adamların hamısı niyə öz fikrini deyən və bu adamlarla eyni fikirdə olmayan hamıya mütləq bir yarlıq yapışdırılmalıdır? Mənim dünənləri yazım Instagram səhifəsində paylaşılıb və mən girib görürəm ki, onun altında bizim Lentas saytının Instagram səhifəsində paylaşılıb. Adamlar girib onun altında təhqir yazdılar. Mən bir neçəsində yazdım ki, heç olmasa adamı öz evində təhqir eləməzlər. Hmm. Bilirsiniz, paylaşılan səhifə mənim şirkətimin səhifəsidir. Siz mənim evimdə girib məni təhqir edirsiniz. İnsan bu qədər tərbiyyəsizliyə yol verə bilməz axı. Yəni, bu immunitetin, bilirsiniz, təhqir immunitetinin yaranmasını açıqçası mən istəmirəm cəmiyyətdə. Bu çox pis şeydir. Sizcə o yaranmayıb? Mənim elə dediyim odur, yəni bunlar bunu yaradırlar ki, artıq söyüş iyrəndirir, formalaşdırır, amma bu yaxşı bir şey deyil. Ümumiyyətlə, imkan varsa hər şeyi təhqirsiz aparmaq lazımdır. Siz yəni, biraz əvvəl toxundunuz, yəni təbii ki, vaxt baxımından bəlkə də səhvdə yanaşdınız. Medianın, media inam cəmiyyətdə nə qədərdir ki, tutaq ki, durub təbliğat aparaq ki, onların video səhifələrinə baxmayaq, şərhlərinə reaksiya verməyək. Bax, bu media qurumu olaraq biz cəmiyyətə bunu aşılaya bilərik, inandıra bilərik ki, onlara heç kim reaksiya verməsin, baxmasınlar filan. Yox, bu mümkün deyil. Bilirsiniz necədir? Adi bir misal deyim sizə də. Baxın, küçədə iki adam gedir, bir neçə adam gedir. Biri çox pis hərəkət edir. Digərləri də sakit yolu ilə gedir. Kimsə pis hərəkət edən var. Hər kəs dönür, ona baxır. Sosial şəbəkələr virtual küçədir. Virtual bir cəmiyyətdir və burada pis hərəkət edənə dönüb baxacaqlar. Dönüb baxandan sonra nə reaksiya verəcəklər? Media olaraq və cəmiyyət olaraq biz o immuniteti formalaşdırmalıyıq. Üzünü çevir və get. Baxmadıysa, bəlkə də sayını artıracaq. Baxanların sayını artıracaq. Bilirsiniz, nəyə qapadırsansa, o maraq yaradır da insanlarda. Sosial şəbəkələr, internetin mahiyyəti bundan ibarətdir ki, orada siz heç nəyi zəncirləyə bilməzsiniz. Baxmamaq, boykota çağırmaq və s. Bu, dedim mən bayaqda ki, birinci yol ignordan ibarətdir ki, illərdir bu adamlar bunu edir və cəmiyyət bu adamları ignor edirdi, açıq deyil. Amma artıq kütləviləşəndən sonra ictimai rəydə müzakirələr başlayanda müxtəlif dairələr də başladı buna münasibət bildirməyə, ziyalılar və s. Amma dediyim kimi virtual bir də təşəkkür edirəm. Virtual şəbəkələr bir küçədir. Virtual bir küçədir. Cəmiyyətin bir hissəsidir. Azərbaycan dünyanın bütün ölkələri və bizim də cəmiyyəti artıq iki cür götürmək lazımdır. Real cəmiyyətimiz və virtual cəmiyyətimiz. Hı-hı. Və bu günləri reallıqdan daha çox virtuallıqda da hərəkət. Bir restorana gedirik, 5-6 nəfər dost otururuq. Hamı əlində telefon, hı-hı, Facebook-dadır. Orada oturduğu yerdə danışmır. Demək ki, biz artıq daşınmışıq ora. Ora daşınmışıqsa, biz o immuniteti yaratmalıyıq ki, orada baş verənlərin hamısı ay aman dünya dağıldı deyil. Baş verə bilər. Necə küçədə baş verəndə ölkə dağılmır, orada da baş verəndə dünya dağılmayacaq. Biz o immuniteti yaratmalıyıq və o adamlara qarşı necə ki küçədə biri o birini döyəndə, biri birinə söz atanda dönüb kənardaşlar bir tərbiyən olsun deyir. Eyni şeyi orada deləmək lazımdır. Bax, biz o immuniteti yaratmalıyıq. Təşəkkür edirəm sizə. Çox sağ olun, dəvətimizi qəbul etdiniz. Sizlə bir yerdə işləmək də maraqlıdır.
sizdən həm söhbətdə olmaq maraqlıdır. Çox sağ olun. Dəvətimizi qəbul etdiyinizə görə bir daha təşəkkür edirəm sizə. Çox sağ olun. Bir daha xatırladım ki, qonağımız APA Holding-in prezidenti Vüsalə Mayırqızı idi. Biz onunla mətbuatın mövcud vəziyyəti, Azərbaycana qarşı olan təbliğat kampaniyalara qarşı mətbuatın dayanıqlılığı, mübarizəsi fonunda baş verən hadisələrdən bağlı danışdıq. Çox sağ olun, biz mütləq görüşəcəyik. Sağlıq olsun.